Astarada həmkəndlilər biri-birini bıçaqlayıb. Hadisə Seləkəran kəndində baş verib. Spirtli içki qəbul edən 68 yaşlı Ramiz Yaqubovla 41 yaşlı Ramin Həsənov arasında mübahisə düşüb. Dava zamanı həmkəndlilər biri-birini bıçaqlayıblar. Hər iki yaralı əvvəlcə Astara rayon mərkəzi xəstəxanasına çatdırılıb. Vəziyyətləri ağır olduğundan Lənkəran rayon mərkəzi xəstəxanasına gətirilərək lazımi tədbirlər görüldükdən sonra reanimasiya şöbəsinə yerləşdiriliblər. Yaqubovun ömrünün 25 ilini həbsdə keçirdiyi bildirilir. Faktla bağlı araşdırma.